Ayrıca hani Azerbaycan'ın en çok istediği şey Nahçıvan'la arasında doğrudan bir bağlantı. Dostlar siz de Azerbaycan'ın möhkəmlənməsi üçün zamana ihtiyacı var deyəndə Laçınan qardaşımız hansı mesajı verir? Azerbaycan bugün güclü deyil. Niye? Çünkü devletin gücü dostu bilirsiniz. Onun vatandaşlarının iqtisadi vəziyyətiyle bağlıdır. Silahla bağlı değil sadece. Eğer senin vatandaşın bugün ehtiyac içindedirse, senin qazin bugün intihar edirsə, senin alimin bugün evsizdirsə, küçədə yaşayırsa, borc içində batırsa, senin ahalinin əksəriyyəti banklardan asılı vəziyyətə düşüb, bankların girovuna çevrilibsə, çörək dalınca yad ölkələrə kütləvi surətdə axın edirsə, o deməkdir ki, sən güclü dövlət deyilsən. Sizdən mən bir istədim suala cavab alan dostlar. Ermənistana Avropa ve Amerika yardım edir. Deyir ki, 325 milyon dolar olarak pul verir. Azərbaycanın xarici yardıma ihtiyacı var mı? Lütfen fikirləşin, xahiş edirəm. Azərbaycanın xarici yardıma ihtiyacı var mı? Veya da ihtiyacı olmalıdır mı? Azərbaycan xarici dövlətlərdən, ya Dünya Bankından, ya Avropadan, ya da dövlətdən borc almalıdır mı? Borc almağa ihtiyacı var mı Azərbaycanın sizce? Nəfisləşirsiniz. Siz Azərbaycanda xalqın iradəsinə söykənən, xalqın malını uğurlamayan, talamayan, Əbülfəz Elçibəy əxlaqlı bir hakimiyyət olsa, bu Azərbaycanın xarici yardımlara ihtiyacı olar mı? Hamımız ya, yox yazır, salla köməniz olsun. Azərbaycanın xarici köməyə ihtiyacı yoxdur. Nə Amerika, nə Avropa, nə əksinə. Həmin Avropada da yeri gələndə Azərbaycana ağlaşmalıdır ki, mənə yardım elə. Mənə yardım elə. Veya ya Suriyaya yardım elə. Get Qazya, Fələstinlərə yardım elə. İraka yardım elə. Ermənistana yardım elə. Gürcüstana yardım elə. Azərbaycan yardım edilən dövlət olmalıdır. Azərbaycan əsən vətənlər. Allahın ona verdiyi sərvətdən artığını qalanın paylamalıdır. Məzlum haqlara paylamalıdır. İstismar olunan haqlara paylamalıdır. Gidib Afrikada dini mənsubiyyətlə nasıl olmayara, əziyyət çəkən bütün xalqlara yardım eləməlidir. Onların suya ehtiyacı var, nə bilim, suvarma sisteminə ehtiyacı var, məktəblərə, okullara, müəllimlərə ehtiyacı var. Onlara yardım eləməlidir. Bütün dünya görməlidir ki, Azərbaycan adı bir dövlət var, Azərbaycan adı bir xalq var. Bu mədəni xalqdır, sivil xalqdır. Yardım edir ona buna. Başa düşmədim, Azərbaycan neft və qaz üzərində oturub dilənçilik edəsən. Hələ bir Umküsü eləsən ki, niye Ermənistana verir, mənə vermir? Bu nəyin nəticəsidir? Onun nəticəsidir ki, Azərbaycan xalqı öz hakimiyyətinə sahib çıxmayıb, qoruya bilməmişik. Dövlətimizi oğurlayıblar, sərbətlərimizi talan edirlər, oğurlayırlar. Bir qrup adam mələli verib, bizim sərbəti oğurlayır. Bugün oğurlanan sərbətin sadəcə yüzdə biri, bəlkə də mində biri, inanın mənə, Allah'ıma and olsun. Bu uğurlanan malın bir hissəsi sadece uğurlanmasa bizim hiç bir ihtiyaç olmaz ki. Adamlar ile yaşayanlar ki biz qazimizi, biz şehit ailemizi elə səviyyədə saxlayarıq ki onların yadda düşməz ki nəinki intihar, hakimiyyətdən narazılıq edəsinlər. Bizim buna imkanımız var. Dövlət olarak, xalq olarak bizim buna imkanımız var. Allah bize bu serveti verip, bu imkanı verip. Biz ondan necə istifadə edirik? Bırakmış ölkənin başlı başına. Ehlası gedə gedə, tərbiyəsiz adamlar. Uğurluyla talayırlar. Onu görə bugün de. Yani Laçınlar kardeşimiz dinliyor. Yani Ermenistan üzerinden